Salam əleyküm. Necə sərmətin də? Salve, sizi bura dəvət elədim ki, bu inşa elədiyimiz evi inşallah satışa çıxardaq. Bəli. Bu həyətimiz də 16 sotdur. Qapıdan girən kimi sol tərəfdə bizim baseynimizdir, su çənimizdir. Buranın ölçüləri nə qədərdir? Baseynin ölçüsü 4 metrənin 10 metriyədir. Və eyni zamanda baseynin o başında bizim motorxanamızdır. Baseynin də inşası toxunma betonlandı. Qaldı ki, bu tərəfdə yenə də qazon zonasıdır istirahət üçün. Maşallah, çoxlu meyvə ağaclarınız var. Hə, meyvə ağaclarımız, hər bir meyvə ağacımız var. Üzüm çardağımız var. Gözəl fikirləşmişsiniz. Hə, 22 metrədir üzüm çardağımız. Ağ üzüm, qara üzüm, ağ şanı, qara şanı, bunların hamısından varımızı, ən seçilmiş meyvələrdir hamısı. Bu da qarajımız, ağlaydan üzlənib, ağlayla üzlənib, eyni zamanda zabor. Bura yəqin ki, bir maşın yerləşər. Bəli, bir maşın yerləşir. Sayəsi 20 kvadrat olar? Bəli, 20 kvadratdır. Daşı 24 kvadratdır, 4-ün 6-yadır. Həyətdə hər bir tərəfdə umvanniklər var. Krantlar var, yəni heç biri əziyyət çəkmədən, hansı güşədə istəsən, yəni mümkündür əl yumaq, rahatlaşmaq, yəni mümkündür. Bunun da arxasında eyni zamanda addelini, ayaq yolusu var, hamamı var. Buna görə dənizdən gəldin, evə qalxmağa ehtiyac yoxdur. Evet. Yəni, aşağıda yundun, qalxdın təmiz. Əzgil ağaclarımız var, nar ağaclarımız var, ərik, gilas, vişnə, novxan əncəri var, xurmalarımız var, bütün meyvə ağaclarımız var, hətta limonumuz da var. Ay, maşallah. Hə. Sonra burada da ki, eyni zamanda buranın da torpağı bütün dəyişilib, hamısı 2 metrə qazılıb, bütün torpaqlar dəyişilib. Şamaxıdan torpaq gəlib bura, İsmailadan gəlib, Cəllabaddan gəlib, yəni bütün bölgələrdən, o ən yaxşı yerlərdən torpaqlar gəlib bura. Nə də əksin, hər bir şeydə bitir. Yəni məhsuldar bir torpaqdır. Eyni zamanda biz özümüz də bura pomidorun, yayda pomidorun əkirik, göyün göyərtisin, yəni özümüz əkirik. Bura yerləncək zonasıdır. Tut ağaclarımız var, qəşəng. Burada da sizdə manqal zonasıdır. Bəli, manqal zonasıdır. Biz indi daxil olurum manqal zonasına. Manqal 1 metr yarımdır. 24 şiş yerləşir, peçimiz də var. Yəni qonağın gələrsə, 100 nəfər, 150 nəfər qonaq olarsa, sadəcə olaraq heç bir əziyyət çəkmədən hər bir şeyi, yəni necə lazımdır yola vermək əlavə. Heç sizə deyim ki, heç burada istirahət eləmək, heç yuxarı qalxmadan aşağıda da istirahət eləmək mümkün. Manqalda zonada yəni hər bir şey var. Yəni hər şey gözəl düşünülmüşdür, əladır. Qaldı ki, burada bizə həmi dövlət tərəfindən gəlmə suyumuz var, sentralına suyumuz var. Ondan da əlavə kanaldan biz su çəkmişük ağacları sulamaq üçün. Burada da inşa eləmişük. Bu, biraz özbək stilin taxt düzətmişük ki, yay istirahəti üçün addelin olaraq. Evimizdəki 2020-ci ildə başlamışıq inşasına, elə 2020-də də qutarmışıq. Evdəki 16-nın 20-yədir, 3 mərtəbədir, 960 kvadratdır. Sadəcə olaraq bunun birinci mərtəbəsi texniki zona və istirahət zonasıdır. Orada saunamız var, bilyard zalımız var. İkinci mərtəbədən başlayır sadəcə olaraq yaşayış. Letni balkonlarımız üçüncü mərtəbədə var, ikinci mərtəbədə var. Yayda burada kondisionerə ehtiyac yoxdur. Yaşar. İkinci mərtəbədə də 3 dənə spalnimiz var, zalımız var. Və bu evin özəlliyi də ondadır ki, hər bir otaqda özünün sanitar qovşağı var. Gözəl. Üçüncü mərtəbədə də bizdə 120 kvadratlıq zalımız var. Ay, maşallah. Dəniz mənzərəsi var, çox gözəl dəniz mənzərəsi var. Eyni zamanda burada bəzi otaqlardan da dəniz mənzərəsi görsənir. O dənizə tərəf düşən otaqlar ki var, oradan dəniz mənzərəsi görsənir. Və letni balkonlarımız var.
Letnin balkonlarımız 3-cü mərtəbədə var, 2-ci mərtəbədə var. Sadəcə olaraq yayda burada kondisionerə ehtiyac yoxdur. Bəli. Ev hər bir etajda 3-20 metr hündürlük. Bu zaldır, zal 12 metrənin 4 metriyədir. 2-ci mərtəbədə olan zaldır. 48 kvadrat. 48 kvadratdır, bəli. Buradan girdik, yenə də sağ tərəfdə bir dənə spalnidir, özünün sanitarının qovşağı var. Bu birinci yataq otağı. Birinci yataq otağı, bəli. Ha, buranın da sanitar qovşağı var. Bu obşi sanitar qovşağı. Obşi sanitar qovşağıdır. Eyni zamanda bu ikinci yataq otağında da burada da sanitar qovşağımız var. Bu da 32 kvadratdır. Bu otağımız da burada da kameni var. Bu üçüncü yataq otağıdır. Üçüncü yataq otağı. Buranın sanitar qovşağı yoxdur. Buranın sanitar qovşağı yoxdur. Pəncərələr basen zonası. Həyətə baxır. Pəncərələr də ki, bunlar Türkiyədən gəlib. Zakas edən hani böyük kvadratdır. Bu da kuxnamızdır, istipolu var, hər bir şey. Yəni qab yuyanı, paltar yuyanı, soyuducusu, hər şey var. Və baxa, möhtəşəm bir mənzərə açılır. Bəli, həyətə baxır. Burada sadəcə olaraq işləyə-işləyə, indi bu əsas bu qadınlar xoşlayır. Yəni yemək bişirə-bişirə, həyətə baxır, gözəlliyə baxır. Darıxdırıcıdır. Elə. Burada qalxı 3-cü mərtəbəyə. 3-cü mərtəbəyə də qalxanda burada ən gözəl bizim bu zalımız 120 kvadratdır. Burada daşı toyləmək mümkündür. Ay maşallah. Nə gözəl mənzərə açılır burada. Dəniz mənzərəsidir. Buradan girdik, yenə də sağ tərəfdə bir dənə spalnidir. Bu obşi sanitar qovşağı. Obşi sanitar qovşağıdır, bəli. Eyni zamanda bu ikinci yataq otağında da burada sanitar qovşağımız var. Sonra buradan balkona çıxmaq mümkündür. Terasa. Letnin terasa çıxmaq mümkündür. Və girir burada daxil oluruq zala. Zalda yenə də olduğu kimi 4 dənə pəncərəsi var poldan. Hamısı 12 kvadrat. Maşallah. Çox kameni var. Həla yaratmışsınız. Çox sağ olun. Bura həm mansard sayılır. Yox, bu sadəcə olaraq etajdır. Mansard deyil bura. Etajdır. Bəli, 5 metrədə patrolokun hündürlüyü. Hə, yəni bu mansard tipli yığılıb. Onu demək istəyirəm. Hə, mansard tipli yığılıb.
Burası 5 metrədir də, 5 metrədir. Hündürlüyü 5 metrdir. Hündürlüyü imində bu zalın hündürlüyü 5 metrədir. O birisilərində 3.20-dir, amma bu imində bu zalın hündürlüyü 5 metrədir. Kameni də hamısını özümüz inşa elətdirmişik, ən yüksək keyfiyyətli, o da davamlı kərpiclərdəndir hamısı. Çəkmə sistemi çox güclüdür, yəni heç bir içəri tüstü vermədən, qaz vermədən yəni mümkündür və odunla qızdırılır. Mən təbidir də, bəzi yerlərdə qaz qoyurlar, yəni bu qaz döyür. Burada əməli başlı bir məclis yola vermək olar. Bəli, bəli. Biz özümüz də burada məclis eləmişik. 120-130 nəfər məclis eləmişik. Yəni ki, heç bir çətinlik çəkmədən, hələ daş oynamaq zonası da ayrı oldu, yəni necə lazımdır məclisi yola verdik. Bu da letni terasımız. Teras da genişdir. Bəli, 12 metrənin 4 metriyədir terasımız və dənizə çox gözəl mənzərəsi var. Və hətta burdan dalğa da görükür, dalğanın səsi eşidilir. Bəli, dəniz dalğasının səsi eşidilir. Bəli. Buranın da girişi həm həyətdəndir, həm də ikinci yuxarıdan evdən girişdir. Evdən düşmək olur bura. Girəndə burada sırazı bilyardlı zaldır. Sağ tərəfdə yenə də texnik otaq kimi istifadə edirəm, polkalardır. İstəyərsən bankaları yığarsan, istəyərsən necə istəyərsən, onun üçün də istifadə eləmək mümkündür. Burada əlavə bir otaqdır. Burada əlavə bir otaqdır. Burada bilyard, kamin də düzətmiş. Bəli, kamini də var. Kamin işləyirmi? İşləyir, işləkdir. Burada da Cakuzi, bəli. Bilində burada sauna, saunanda taxtaları Almaniyadan gəlib, hamısı sertifikatının olan taxtalardır. Yəni burada 100 dərəcəyə qaldırsan da, 90 dərəcəyə qaldırsan da bu taxtalar qızmır. Hamam qızır, sauna qızır, taxtalar qızmır. Elməddin bəy, evin sənədləri haqqında da məlumat verin. Evin sənədləri qaydasındadır, kupçadır, torpağında, evin özündə. Evin kommunal xidmətləri haqqında da? Kommunal xidmətlər? Qazı, suyu, işığı, hamısının sayğacıları var. Hamısının sayğacıları var, bəli. Kanalizasiya necə? Kanalizasiya sistemimizə çox yüksək səviyyədədir, heç bir problem yaşanmır. Ev özü kameralar sistemidir, həyətdən tutmuş dağlara qədər kamera sistemimiz var. Çox yüksək səviyyədə, yəni... Əşyalar qalır mı? Əşyalar bəli, qalır. Tam qalır. Ha, şəxsi əşyalardan başqa? Şəxsi əşyalardan başqa, hər şey qalır. İndi keçək əsas məsələyə qiymət. Qiymət məsələsi budur ki, 650 min. Yəni, hər bir şey özüm üçün, tikim üçün, yəni heç bir şeyə qənaət eləməmişəm. Yüksək səviyyədə hər keyfiyyət materialdan istifadə eləmişəm. İnşallah xeyir işə görə satmaq istəyirəm.
Kimə qismətdir buyursun, Allah xeyrin versin. İnşallah, Elmət müəllim, bizim kanalımızın vasitəsi də İnşallah, Allah müştərini yetirər. Sağ olun. Oldu, təşəkkür edirəm ki, müsahibəyə razılıq verdiniz. Çox sağ olun. Oldu, sağ olun.